böyük ölçü vahidimiz oldu kilometr. En küçük ölçü vahidimiz oldu millimetr. Bax hələ. Kilometrlə metr arası tapacağıq. Kilometrlə metr arası uzunluq vahidi nə qədərdir? Yəni 1 kilometrimiz 1000 metrdir. Yəni kilometrlə metr arasında 1000'dir. Çünki bax hələ öz ələ bax barmağa. Baş barmağınla ondan sonraki gələn barmağın arasında görsən nə qədər fərq var. Bəli, onunla onun arasında fərq olduğuna görə o 1000 yazılır ora. Ondan qalan barmaqlar ki var ya, o 4 dənə barmaq. Metrdir, desimetrdir, santimetrdir, millimetrdir. Onlar arası hamısı 10-10'dur. Bax bu da 10'dur. Bu da 10'dur. Bu da 10'dur. Görsən araları görsən bunun nə qədərdir? Azca. Ona görə 10 götürürlər. Bunun arası isə gör nə qədərdir? Ona görə 1000'dir bura. Yəni belə təsəvvür eləyək də biz bunu. Yəni yadda qalması üçün. İndi sual verirsən ki, 1 kilometrimiz neçə metrdir? 1 kilometrimiz neçə metrdir? Baxırıq 1000. Bəli, 1000 metr. 1 metrimiz neçə desimetrdir? 1 metrimiz neçə desimetr? 10 desimetr. Ay sağ ol. Sonra 1 desimetrimiz neçə santimetrdir? 10 santimetrdir. 1 santimetrimiz neçə millimetrdir? 10 millimetrdir. Bax bu qədər asan. Bunları yadda saxladın ki, bir də düzülüşü. Məsələn, bax öz əlində əl şəkli çəkmə ehtiyac yox da. Öz əlimizdən baxırıq. Demək baş barmaq oldu nə? Kilometr. Ondan sonra gələn barmaq metr. Ortadakı barmaq desimetr. Ondan sonraki santimetr. Ən kiçik çəçələ barmağımız olur nə? Millimetr. Ən böyük ölçü vahidimiz kilometrdir. Ən kiçik ölçü vahidimiz millimetrdir. Və bunların da kilometrlə baş barmaqla ondan sonraki barmaq 1000 deməkdir. Qalanlar da 10-10 deməkdir. Yəni bunu yadda saxladınsa, hamısını demək ki sən biləcəksən. Nə cür formada uzunluq vahidləri gəlsə sənin qarşısına çıxsa, yazacaqsan. Uzunluq vahidlərini bilmək lazımdır. Çünki yuxarı sinifə qədər yəni keçirilir. İndi sual verirəm ki, deyirəm ki, məsələn, indi bunu pozaq da yaxşı. Məsələn, sual verirəm ki, 2 desimetrimiz neçə santimetrdir? Desimetr 20 santimetr. 20 santimetrdir, ay sağ ol. Çünki desimetrlə santimetr arası nə yerləşir? 10 yerləşir. 10 yerləşirsə 2 desimetrdə içini 10'a vuracaq avtomatik. İçini 10'a vurursan qalır 20 santimetr. İndi deyirəm ki 4 metrimiz neçə millimetrdir? Barmaqlara bax. Metr harda yerləşdi? Millimetr. Millimetr hardadır? Millimetr hardadır? Metr hardadır? Və aralarında neçə dənə 10 var? Hə. Metr. Metrdən sonra nə gəlirdi? Desimetr, santimetr, sonra millimetr gəlirdi. Hə. İndi 4 metrimiz neçə millimetrdir? 3 dənə 10 var da arada. 4'ü vuracaq neçəyə? Ona niyə ki? Millimetr deyirəm. Millimetr. 4'ü vuracaq neçəyə? 1000'ə. Olacaq 4000 millimetr. Məsələn deyirəm ki 25 desimetrimiz neçə santimetrdir? 25 desimetrimiz
Neçə santimetrdir? 25 desimetrimiz 250 santimetr. Ay sağ ol. 250 santimetrimiz. Başa düşdün Musa? Bəli. Yəni vuracaqsan. 10-dursa 10-a, 100-dürsə 100-ə, 1000-dirsə 1000-ə vuracaqsan. Hansı ədədi tapırsansa.